mazeret istedim. Sistemin biraz müşkülü var da yubattık size. Ben sana Rauf'u mehriban bilirdim. Muhakkadan takip edelim ki 500 de sen veririm. Milyon da sen veririm. Ay Samet, sabah deyince aslında hatimen bu sistemi tamir edersinler. Yaxdı. Restoranın şumarasını teydi. Şeyrem. 3 dana 3 8 3 dana 0 9 özüdür. Bəli. Alo. Restoranı Beynülmələliyə su ya həman və qolə yarı qoftəni ap. Bəli, buyurun. Həman restoranı ki qazahayı bəsiyar xoşməzə və kafşapı daradı. Lütfüz var sizin ağa, bəli, burada buyurun. Həman restoran ki bunun bərxurdu müştərilərlə və qarqınanlarla çox ali və mühtərəmanədir. Ərzə lədim burada, məmnun tərifə təmzidizdən. Həmin restoran ki, bəliyəsdə, xiyabanı Furuğudadır. Buradır, ağa, bəli. Mühəndis Qasimi, təkrisiyyəni, yaranı və rayanı və mütəxəssisə IT və məsail kompüteri və məsail CNG, H, FD, H, PL, AS. Şəhət mütəvəccə olmayasınız, bəli. Və mütəxəssisə bəsiyar bozur mühəndis Qasimi. Bəli, əmrizi buyurun, ay mühəndis. Təmas hazır olmuşdur. Qoya restoranda kompüterləri sizin müşkəllə rüber olublar. Bəli, bəli, nə cürsüz, yaxçısız. Sən Allah, ay mühəndis, gəlin bu sistemin iradını rəf edin. Okey, okey. Bəs icazəzirəm, mən nahardan sonra xəlvət vaxtı. Xəlvət vaxtı? Hətmən xidmətsə yetişərəm. Səh eləyim, çox xəlvət olsun, elə özüz olun, bu fəqət. Biz çoma o... Mən o xoday biz. Şey, to kompüterə biz eləyə biləq, müsəllət olaq. Xod et o, xodəm o, xodayım o. Bəli, ay mühəndis, xidmətizdik, təşrif gətirin. Bəli, müçəkkirəm. Xoda nəqətdar, bə umid didar, vaxt Ali Şərif, vaxt Şərif, Nazib. Xoda hafəs. Niyə bə bütür ştabı danışırdı? سلام و عرض ادب خدمت نگهبان بین المللی. علیکم السلام. رستوران بین المللی سو یا همان آب برادی؟ اولن چورسان ادو با دیدی کنم معشف محبز اولده متشکرم. خواهش دلیرم. دهانزون بوی سارمساقی مشمعز کننده و فراگیردی. قفراسم بیرون. او منم آغزما تانش شلد آخه. سلام قربان بیرون. سلام علیکم. رستوران بین المللی سو یا همان آب؟ بله قربان، خوشحالمس. متشکرم، من تعمیرکارم. مدیریت محترمه اینن همه هنگ علمشتم. بله بله، حتما، بی دقیقه. خوش. خانم شریفی، لوله چش دیمشتیز؟ یو، لوله چش دیگشیمز یوخ ده. گره گره گرم بلا. گرم. گشار دادایان گرم. منم حرام لکش اخشیه ها؟ من سنا نمانه دیدم دیدست تعمیرکارم نمانه تعمیرکاره بلمدم بلمدم من لکشی حرام من چقدر بایا من تعمیرکار برقیم بایا تعمیرکار سماورم بایا کارپت یابشترم آخه الیزده چه ابزار لوله چشتگه ابزاره آزا سنن علمده که ابزار سخم سنن گزوه سنن من موندن کامپیوتری لا تعمیر الارم سنن Dayan geri. Geç şuna. Hareket hele. Bak bak. Selam ve arz-ı adab. Hizmet-i ekonomi, muhterem-i muallak-i belabber kalama. Selam. Tanımadınız. Beca getirmediniz. Mühendis Kasım'ım. Lekeş. Teknisyen-i kompüter.
Çok hoş gelmişsiniz ay mühendis. Zahmet has almışıq biləzə. Buyurun. Xahiş edirəm siz buyurun. Mənə bir çəp ha. Buyurun. Hürmətinizdə. Konfet edər. Oturmasın ona vəsləri. Bəli. Valla işten zattan koyup bilemez aslan. Çok kutlanırsan. Çok kutlanırsan hanımı muhtarama böyle bir adama. Da iş ayı cevabını özürcül işledik, özür işledik. Bunun farkından. Ehtimalen fiyuz katı olubdu. Benim en fikirim nerim efsardı. Hanım eğer teknisyen bana... ...ne burada ne gelirim? Yok eğer teknisyen sizsiz... Mən burada nə qeyirəm? Tüm print alamırıq, ona görə deyirəm. Yoxsa bəli, poştibanı sizsiz. Bəs mən burada nə qeyirəm? Əgər print alamışsınız. Sistemi də özünüzdən almışıq. Bərq hardan cari olub bura? Bizin altında. Mən icazəsilə cari oldum bizin altına. Bəli, buyurun. Hanım otarlığı, ocak varansı. Lulegin? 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 Salam. Salam. Poştibani sistem hesapta arıza göre gelmiştim. Temas tutmuştuz. Hemkar lazım biri gel bak ağa. Ayrı bir hemkarımız yoktu. Bence rehçelerdim. Budur bu ağam, izin altındadılar. Ay Samet, o fiyuzu ver. تقریب حالت ده سلام علیکم موسیقی یتمایل سن ادین ادین من از ظلم یتمایل سن ادین Ettin bana zulüm